Mən xəstəyə diaqnozu olduğu kimi deməyin tərəfdarıyam, çünki bu zaman nəticələr daha müsbət olur. Kimdənsə həqiqi xəstəliyi gizlətmək daha ağır fəsadlar törədə bilir. Bu sözləri Baku City Hospitalın radioloqu Sevinç Musayeva Səhiyyə TV ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor proqramında müsahibə verərkən deyib. Mən xəstəyə öz xəstəliyini deməyin tərəfdarıyam. Niyə? Baxın, əziz xanımlar, əziz dinləyicilər, xəstə özü öz xəstəliyini biləndə onun daha çox yaxşı proqnozu müsbət olur, nəinki bilməyəndə. Çünki mübarizəyə qoşulur. Tamamilə doğrudur, çünki nə qədər də gizlətsən, adam qapalı bir ortamda bu müalicəni almır. Adam xəstəxanalara gedir, hospitallara gedir, hərçənd xəstələri istər təməldə gəl, kimoterapiya alacaqsa, bu bir onkoloji bölməyə gedir, kimoterapiya bölümünə gedir. Google-a yazacaq adını, diaqnozu. Mən niyə onkoloqlar olan, kimoterapevtlər olan, xərçəng xəstələrinin müalicə edən həkimin yanındayam? Birinci növbədə bu sualı özünə deyil, ətrafına deyəcək, ya da ki, ilk diaqnozu qoyun bizə deyəcək ki, niyə məni xəbərdar eləmirsiniz? Niyə məni balaca bir uşaq roluna qoyub, hə, sən heç nəyi bilmə, gözü qapalı apara bilmərik, biz onu bağlı bir çərçivədə otağa salıb müalicəni apara bilmərik. Bundan əlavə, hər insanın arzuları var. Ağır xəstələri son arzularını yerinə yetirmək haqqından məhrum etmək yanlışdır deyə Sevinç Musayeva fikrini tamamlayıb.